Ötən gün gecə saatlarında Şəmkir rayon Yeni Həyat kəndində yaşayan 1959-cu il təvəllüdlü Həsənov sahib Nərman oğlu evdə olan ov tüfəngi ilə atəş açaraq oğlu Nicat Həsənovun həyat yoldaşı 1985-ci il təvəllüdlü Qasımova Səmə vilayət qızının qarın boşluğundan güllələyib. Kənd sakinlərinin dediyinə görə əslində mübahisə ata ilə oğlu arasında yaşanıb. Sahib Həsənov qoşa lüləli ov tüfəngi ilə oğlu tərəfə atəş açıb. Bu zaman gəlin həyat yoldaşının qarşısına keçib və güldü ona deyib. Sakit ailə olublar. Daha əvvəl ciddi mübahisələrini nə eşitmişik, nə də görmüşük. Zəhmətkeş ailədirlər, kənd təsərrüfatı ilə məşğuldurlar. Əkdikləri göy-göyərtini satıb dolanırlar. Kişinin iki oğlu var, biri subaydır. Hamısı bir evdə yaşayırlar. Mübahisə nə üstündə olub, dəqiq bilmirik. Amma kişi bəzən içirdi. Yəqin sarxoş olub, əsəbləşib deyə bu hal yaşanıb. Qadının qaynatası ilə heç bir problem olduğunu da eşitməmişik. Sakit qadın idi. Elə qaynatası da kənddə sakit bir insan kimi tanınırdı. Eşitdik, özümüz də mətəl qaldıq bu olanlara deyə kənd sakini bildirib. Qeyd edək ki, ağır xəsarətlər alan Səməv Qasımova Şəmkir rayon mərkəzi xəstəxanasına aparılıb. Vəziyyəti ağır olaraq qalır. Faktla bağlı Şəmkir rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.129.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanıb. Sahib Həsənov iş üzrə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Ramin Məmmədov xüsusi olaraq xəbərlər üçün.